Ötən həftənin texnoloji gündəmində hansı hadisələr daha yadda qalan oldu? Gəlin, Azercell-in təqdimatında Teknews-da bu hadisələri dəyərləndirək. Azercell, rəqəmsal dünyanı yarat. Sentyabr ayı olduğu üçün ənənəvi olaraq texnologiya dünyasında hər kəsin gözü məhz Apple-a tərəf yönəlibdir. Məhz bu ayda Apple öz yeni iPhone-larını təqdim edir və bu il təqdim olunacaq gözlənilən modellər iPhone 13-lərdir. İnsiderlərin məlumatına görə məhz sentyabr ayının 17-si Apple yeni smartfonlarını təqdim eləməlidir. Bu hələ ki dəqiq və rəsmi tarix deyil, ancaq böyük ehtimalla 17 sentyabrı biz rəsmi olaraq yeni iPhone-ları görə biləcəyik. iPhone-larda başqa hansı dəyişikliklər olacaq? Sıntılara əsasən qeyd edə bilərəm ki, yeni iPhone 13-lər məhz 120 Hz-li ekran yenilənmə tezliyinə sahib OLED panelləri əldə eləyəcəklər. Bunun yanında yeni prosesorlar gələcək. A15 Bionic prosesorlarından söhbət gedir və bütün iPhone 13 modelləri də həmin prosesorları əldə eləyəcəklər. Bunlar daha təkmilləşdirilmiş, daha güclü prosesorlardır. İndi təqdimatdan sonra haqqında ətraflı məlumatlar da əlimizə gələcək. Apple bu dəfə də keçən il olduğu kimi 4 yeni iPhone modeli təqdim eləməlidir və bu modellərin adlandırılması da keçən ilki kimi olacaq. Ən aşağı versiya iPhone 13 mini, iPhone 13, iPhone 13 Pro və iPhone 13 Pro Max gözlənilir. Hətta insiderlər əllərində olan məlumatlara əsasən bu cihazların qiymətlərini də açıqlayıblar. Belə ki, iPhone 13 mininin qiyməti $699, iPhone 13 sadə versiyasının qiyməti $799 və bundan sonra iPhone 13 Pro-nun qiyməti $999 və nəhayətində iPhone 13 Pro Max-ın qiyməti $1099 olacaq. Bu qiymətlər Amerikada vergilər üzərinə gəlməmiş olan qiymətlərdir və vergilər üzərinə gələndən sonra daha da baha qiymətə alınacaq. Burada ştatların fərqi var təbii olaraq. Siz Amerika vergilərindən sonra bir də Azərbaycana gələndə gömrükdən keçmə rüsumlarını və daxili vergiləri, mağazanın satış qiymətlərini də nəzərə alsaz, iPhone 13-lər Azərbaycanda kifayət qədər yəqin ki, baha qiymətə satılacaq. Odur ki, indidən iPhone 12-lərin kreditini bağlayırsınız, tam hazır olursunuz, şəxsiyyət vəsiqələrinizi hazırlayırsınız, iş yerindən arayış, tam olaraq iPhone 13-ü gözləyir ki, gəlsin kreditdə götürək. Çin tərəfində isə maraqlı və bir o qədər də qəribə bir xəbərim var. Xiaomi şirkəti bazarda olan Mi brendini aradan çıxarmaq istəyir. Söhbət o Mi adlandırılmasından gedir. Bildiyiniz kimi Xiaomi cihazları Mi və yaxud da ki Redmi brendi adı altında bazara təqdim olunurdu. Mi üst segment, Redmi isə aşağı və orta segment cihazlar idi. İndi isə Xiaomi qərara gəlib ki, bu Mi adlandırılmasını aradan qaldırsın, sadəcə Xiaomi istifadə eləsin. Çünki əksər istifadəçilər də Xiaomi-yə Xiaomi deyir. Bu arada səsləndirilməsini düz deyirəm, rəylərdə yazmayın. Bir neçə dəfə bunu izah eləmişəm əslində. Və Xiaomi də elə qərara gəlib ki, Mi-ni yox, sadəcə Xiaomi-ni istifadə eləsin və bu il sonuna gözlənilən Mi 12 modeldə böyük ehtimalla Xiaomi 12 modeli adlandırılacaq. Günümüzün sosial media platformalarından və artıq həyatımıza daxil olmuş TikTok sosial şəbəkəsi yeniliklərə davam edirlər. Artıq TikTok mühəndisləri düşünür ki, platformaya 5 dəqiqəlik videoların yüklənməsinin vaxtıdır. Bildiyiniz kimi, əvvəla bu platforma başlayanda 30 saniyəlik videoları, qısa videoları bura yükləyə bilirdik. Sonra vaxtı uzatdılar 1 dəqiqə, indi 3 dəqiqəlik videolarda paylaşmaq olur dekabr ayından etibarən keçən ildən və artıq onlar düşünürlər ki, bu vaxtı 5 dəqiqəyə qaldırsınlar. Hətta bəzi istifadəçilər bunun testinə başlayıbdır. Hətta bəzi başqa istifadəçilər 10 dəqiqəlik videolarda TikTok-a yükləyə biliblər. Belə görünür ki, TikTok artıq YouTube-a dönür yavaş-yavaş. Yəni, YouTube-a bir rəqib yaranır yeni. Artıq YouTube da özü də TikTok-a rəqib yaradıb da əslində öz daxilində. Çox belə qəribə bir mübarizə gedir. Böyük ehtimalla növbəti mərhələdə ABŞ prezidentinin beyni çönüb deyəcək ki, vəbşə TikTok-u da blokluyuruq. Çünki bunlar çox qabağa getdilər. Yəni, gələcək ona doğru gedir. Ancaq danılmaz bir faktdır ki, TikTok dayanmadan istifadəçi qazanır. Azərbaycanda da kifayət qədər istifadəçi sayı var və böyüyə-böyüyə gedir. Baxaq görək, nəticə necə olacaq. Windows 11-i gözləyənlərə isə bir şad xəbərim var. Şad xəbər ondan ibarətdir ki, Windows 11 aşağı göstəricili parametrlərə sahib olan cihazlarda da işləyəcək. Yəni, update kimi gəlməsə də, siz onu əlavə ISO fayl olaraq kompüterinizə yükləyib, əməliyyat sistemi olaraq quraşdıra biləcəksiniz.
Düzdür, biz Microsoft'un təqdimatı zamanı elə parametrlər görmüşdük ki, Windows 11-i işlətmək üçün artıq düşünürdük ki, orta səviyyəli kompüterlər belə bu əməliyyat sistemini istifadə eləməyəcək. Lakin sonradan çıxan rəsmi xəbərlərə görə artıq məlumdur ki, aşağı parametrlərə və göstəricilərə sahib olan cihazlar bu əməliyyat sistemində istifadə edə biləcəklər. Lakin digər cihazlardan fərqli olaraq bu update şəklində gəlməyəcək. Yəni Windows 10-dan sonra 11 yenilənmə şəklində gəlməyəcək. Əgər cihazınız aşağı parametrlidirsə, siz onu əlavə olaraq ISO fayl kimi kompüterinizə yükləməli və əməliyyat sistemini quraşdırmalısınız. Belə dostlar, bugünlük bu qədər. Texnologiya dünyasında baş verən hadisələri qısa olaraq şərh eləməyə çalışdıq. İndi sualım sizədir. iPhone 13 Azərbaycana gələndə onu ilk əldə edənlərdən olacaqsınızmı? Bu qədər pulu bu cihaza verməyə dəyərmi? Hey! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.